Azərbaycan ordusunun əsgərinin qaytarılması. Ermənistan tərəfindən də bir açıqlama gəlib və baş qərargah rəisi deyib ki, belə çıxır ki, dediyindən bunun qarşılığında hər hansı bir erməni əsgəri, hərbçisi azad olunmayacaq. Biz onlara terrorçu deyirik, az öncə də xatırlatdım. Bu prosesin artıq həllini tapması fonunda Azərbaycan və Ermənistan münasibətlərində biz nəyin dəyişdiyini görəcəyik və bu onsuz da şifahi əldə olunmuş razılığa əsasən təqdim olunmalı idi, yəni qaytarılmalı idi əsgərimiz. Burada digər məqamlar varmı? Mən Dair və 24 izləyicilərini salamlayıram. Bu ilk təcrübə deyil Çinarə xanım. Azərbaycan dövləti istər mülki, istər hərbi fərq etməz. Bütün vətəndaşlarının hüquqlarını sonuna dək qoruyur və biz hələ 2014-cü ildən xatırlayırsınızsa, iki mülki vətəndaşımız Dilqə Məskərov və Şahbaz Quliyev ilə bağlı Azərbaycan dövlətinin ən müxtəlif platformalarda sonuna qədər mübarizə apardığını və nəhayət onları vətənə qaytardığının şahidi olduq. Bundan sonra da sərhəddə Azərbaycanlı mülki vətəndaşlarla bağlı, hərbçilərlə bağlı belə prezidentlər yaşandı və sonuncu əsgərimizlə bağlı olay da sırf təsadüf nəticəsində qeyri-münasib hava şəraitində yolu itirmiş və qarşı tərəfə keçmiş bir Azərbaycan əsgərinə qarşı ittihamların irəli sürülməsi əslində gülünc idi. Öncədən də belə bir teatr məhkəmənin qurulması Ermənistanın müəyyən məqsədlər güddüyünü, bəlkə Azərbaycan tərəfində saxlanılan erməni terrorçularla dəyişdirilməsi ehtimalını gözə gətirib belə bir addım atmışlar. Amma yenə son qərar Azərbaycan tərəfinin rəsmi Bakının siyasi iradəsi ilə ortaya çıxdı və Almaniyada Azərbaycan və Ermənistan liderlərinin görüşü, bunun ardınca yenə Berlində iki ölkə xaricilər nazirlərinin görüşü və Antalya diplomatik forumundakı təmaslar nəticəsində bu qərar verildi. Hər nə qədər erməni cəmiyyəti məyus olsa da, bu bir daha Azərbaycanın diplomatik üstünlüyünü, dominantlığını göstərir və fakt da ondan ibarətdir ki, həmin əsgərin heç bir günahı yoxdur. Sadəcə qeyri-müharibə şəraitində, dinc dövrdə, heç bir hərbi əməliyyatlar olmadığı dövrdə silahsız olaraq qarşı tərəfdə özünü tapdığı üçün, yəni yolu azdığı üçün belə situasiya yaranmışdı. Bu, eyni zamanda Azərbaycanın dediyim kimi diplomatik üstünlüyünü göstərir və erməni cəmiyyəti bir daha öz dövlətinin, iqtidarının Azərbaycanla təmasda nə qədər zəif olduğunu göstərir. Bu, heç bir halda Azərbaycanda saxlanılan erməni terrorçuların sərbəst buraxılacağı anlamına gəlmir. Çünki Azərbaycanda saxlanılan erməni diversantlar həqiqətən də zaman-zaman Azərbaycana qarşı terrorçu, təxribatçı fəaliyyətləri olub və məhkəmə onlar fəaliyyətinə hüquqi qiymət verib və onlar müxtəlif cəzalara məhkum olunublar və digər terrorçular da var, terrorçu başı deyək, onlar separatçılardır və Azərbaycan xalqına qarşı, dövlətinə qarşı böyük terror cinayətləri, müharibə cinayətləri törədiblər ki, onlar da öz cəzalarını çəkirlər. Əhməd bəy, dedik ki, bir sıra istiqamətlərdə danışacaq və günün əsas mövzularından biri də İran və Azərbaycan məsələsidir ki, Xarici İşlər Nazirləri görüşdülər və bu istiqamətdə müzakirə apardılar. Ceyhun Bayramov və Abdullahiyanın çıxışından belə aydın olur ki, əslində yenidən diplomatlarımız Tehrana qayıdacaq, səfirliyimizin fəaliyyəti bərpa olunacaq. İran və Azərbaycan arasında buzların həqiqətən də əridiyini demək olarmı, yoxsa həllini tapmayan ciddi məsələlər qalır? Ümumiyyətlə, İran-Azərbaycan münasibətlərinin hər zaman yüksək səviyyədə olması qaçılmazdır. Bu, hər iki ölkənin qarşılıqlı münasibətləri və milli maraqları baxımından önəmlidir. Azərbaycan üçün də İran çox önəmli bir qonşudur, qonşu ölkədir və həm siyasi, tarixi, mədəni, ticari əlaqələrimiz var. Təbii ki, bir il bundan əvvəl, yanvar ayında belə bir arzu olunmaz bir hadisə baş vermişdi. Azərbaycan səfirinə terror hücumu nəticəsində bir diplomatımız şəhid olmuşdu və təbii ki, Azərbaycanın da buna reaksiyası çox sərt oldu və yetərincə Tehrana öz siyasi iradəmizi və etirazımızı bildirdik. İlk günlər, hətta ilk saatlar, bilirsiniz ki, İranın həmin o terror olayına sanki bir məişət hadisəsi kimi yanaşması, həmin terrorçunun televiziya ekranlarına çıxarması, az qala onun günahsız olduğunu, psixoloji sorunları olduğunu göstərməsi təbii ki, qarşılıqlı münasibətlərə çox ciddi negativ təsir göstərirdi. Amma Azərbaycanın da atdığı addımlar çox sərt oldu və yerində oldu. Diplomatik korpusumuz, Tehrandakı səfirliyimiz fəaliyyətini dayandırdı və Azərbaycanın tələbi çox net idi, konkret idi ki, həmin terrorçu
məhkəmə qarşısına çıxarılmalı və ən sərt şəkildə cəzalandırılmalıdır. Və İran qanunvericiliyinə görə də həmin terrorçu ən yüksək cəzaya, edam cəzasına məhkum edilib. İndi bu İran qanunvericiliyinə görə bu proses bir qədər zaman ala bilər. Amma sonunda yenə həmin şəxsin edam cəzasına məhkum ediləcəyi gözlənilir. Artıq iki ölkə arasında böyük bir problem qalmayıb. İki ölkə arasında müsbət əməkdaşlıq perspektivləri daha çoxdur. Böyük anlamda, təbii ki, İran yenə öz siyasətində qalmaqdadır. Xüsusən də Azərbaycan-Ermənistan arasında sülh müqaviləsinin imzalanması və 2020-ci il 10 noyabr müqaviləsinə görə Zəngəzur koridorunun açılması ilə bağlı ən çox belə deyək, narahatçılıq keçirən və bundan təşviş keçirən elə İran tərəfidir. Zaman-zaman Azərbaycanla sərhəddə hərbi təlimlərin keçirilməsi və bu yaxınlarda da xəbər çıxdı ki, İran ordusu Zəngəzurda yerləşdiriləcək. Bu kimi məsələlər təbii ki, İran-Azərbaycan münasibətinə öz təsirini göstərir, amma mən ümid edirəm ki və inanmaq istəyirəm ki, İranlı həmkarlarımız iki ölkə arasındakı münasibətlərin tam şəkildə bərpa edildikdən sonra, səfirliyimiz fəaliyyətə başladıqdan sonra bu qərəzli və iki ölkə arasında, iki müsəlman ölkə arasında olan tarixi münasibətlərə kölgə salacaq addımlardan çəkinəcək. Digər tərəfdə mən xüsusən də qeyd etmək istəyirəm, İran mediasında zaman-zaman Azərbaycan əleyhinə təbliğat bu gün də davam etdirilir. Həm Azərbaycan dilli televiziya kanalında, mediasında və ümumiyyətlə İran mediasında Azərbaycanın daxili işlərinə kobud surətdə müdaxilə etmək, Azərbaycanda baş verən ən müsbət siyasi, ictimai hadisələri kölgə altına düşürmək və Azərbaycanda dini dözümsüzlük olduğu barədə dırnaqarası bir rəy formalaşdırmaq, bununla da Azərbaycanın daxili işlərinə müdaxilə etmək cəhdləri var. Mən inanmaq istəyirəm ki, Tehrandakı səfirliyimiz öz fəaliyyətini bərpa etdikdən sonra İran-Azərbaycan münasibətləri yeni bir müsbət xətt üzrə inkişaf eləməyə başlayacaq. İran mediası da o qərəzli yanaşmasından əl çəkəcək nəhayət. Əhməd bəy, gündəmdə olan bir məsələ də ondan ibarətdir ki, düzdür, rəsmi səviyyədə buna münasibət bildirilməyib, amma müxtəlif Telegram kanallarında məlumatlar paylaşılır ki, Azərbaycanda yenə də İran molla rejiminə xidmət edən bir casus aşkarlanıb. Biz bilirik ki, bundan öncə də dəfələrlə İrana xidmət edən müxtəlif casus şəbəkələri ifşa edilib və müxtəlif materiallar bu istiqamətdə yayımlanıb. Bugün yenə də İran bu casus şəbəkəsini burada saxlayırsa, Azərbaycanda yenə də hər hansı bir şəxsi öz təsir dairəsinə almağa cəhd göstərirsə, daha çox hansı informasiyaları əldə etməkdə maraqlıdır? Ümumiyyətlə, İranın Azərbaycanla münasibətində belə deyə, ən təhlükəli məqamlardan biri də Azərbaycan vətəndaşı olan, bizlərdən biri olan azərbaycanlıların İranın alətinə çevrilməsi, İranın fəaliyyətində, Azərbaycana qarşı fəaliyyətində vasitəçi olmaq. Bu ən təhlükəli. Təhsil və digər istiqamətlərə yönəldərək. Bəli, ən təhlükəli ki, onlar zaman-zaman özləri bilərəkdən və ya bilməyərəkdən İranın Azərbaycana qarşı casus fəaliyyətində, şəbəkəsində bir rol alırlar. Burada İranda təhsil almış şəxslər və ya İran dini siyasi dairələri ilə əlaqəli olan şəxslər var ki, onlar mütəmadi olaraq Azərbaycanda dini ayrı-seçkilik, İslam dininin Şiə məzhəbində və daha çox İran mərkəzli Xamneyi siyasətinə xidmət edən bir dini mərkəzlərdə müəyyən vətəndaşlarımızı təsir altına salmağa çalışırlar və bu Azərbaycan-İran münasibətində yaşanan gərginliklərdə həmin şəxslərin pozucu fəaliyyəti açıq şəkildə hiss olunur. Azərbaycan hüquq mühafizə orqanlarında, xüsusi xidmət orqanlarımızda mütəmadi olaraq əməliyyatlar keçirərək həmin şəxsləri ifşa eləyir və məhkəmə önünə çıxarılır. Həmin şəxslərin iş yerlərində, yaşayış yerlərində keçirilən axtarış tədbirləri nəticəsində kifayət qədər kəşfiyyat xarakterli materiallar ifşa edilir. Bu şəxslər, ümumiyyətlə bu şəxslərin fəaliyyəti müntəzəm olaraq nəzarətdə saxlanılır və saxlanılmalıdır. Çünki tək İranla bağlı deyil, ümumiyyətlə Azərbaycan əleyhinə fəaliyyət göstərən, istər Fransa olsun, istər Rusiya olsun, Ermənistan olsun, Azərbaycan əleyhinə fəaliyyət göstərən istənilən xarici kəşfiyyat dairələrinin ölkəmizdəki fəaliyyəti nəzarətdə saxlanılır və zaman-zaman ifşa olunur və İran ən çox Azərbaycanda kəşfiyyat fəaliyyəti göstərən bir ölkədir. Həm İranın müəyyən bir qorxusu var, 50 milyonluq Azərbaycanlı deyə bir məfhum var.
Güney Azərbaycanlı, Kuzey Azərbaycanlı, ümumiyyətlə Azərbaycanın birləşməsi təfəkkürü və Azərbaycan Prezidenti Cənab İlham Əliyev hər zaman çıxışlarında açıq şəkildə qeyd edir ki, mən 50 milyonluq Azərbaycanlının prezidentiyam. Bu fikir İranın siyasi dairələrində çox ciddi müzakirə olunur və qəbul olunur. Bu baxımdan İranın Azərbaycana həm də kəşfiyyat baxımından nüfuz etməsi, burada müəyyən təsir dairəsində şəxslərin saxlanması, onların maliyyələşdirilməsi və zaman-zaman təlimatlandırılması da ciddi bir təhlükədir. Burada bir İsrail faktoru da var. Azərbaycan-İsrail münasibətləri fonunda təbii ki, İranın Azərbaycanda Azərbaycan-İsrail münasibətləri, Azərbaycanda fəaliyyət göstərən İsrail təşkilatları, dini sinagogları, şirkətləri, ümumiyyətlə Azərbaycan-İsrail arasında hərbi siyasi əməkdaşlıq sayəsində hər hansı bir planların öyrənilməsi, hətta ən radikal addım İsrailin Azərbaycandakı diplomatlarına qarşı, İsrailin Azərbaycandakı şirkətlərinə qarşı müəyyən terror addımlarının atılması belə İranın planlaşdırıldığı və zaman-zaman həyata keçirmək istədiyi addımlardır ki, həmin o Azərbaycan vətəndaşları dediyimiz dini pərdələr altında əslində İran rejiminə, Tehran rejiminə xidmət göstərən şəxslərdir ki, onların zaman-zaman açıq və ya gizli fəaliyyəti ifşa olunub ortaya çıxıb və onlar həbs ediliblər ki, İranın Azərbaycanda pozuculuq fəaliyyətinin bir hissəsidir. Hər nə qədər iki ölkə arasında münasibətlər bərpa edilməyə çalışsa da, bu, ümumiyyətlə, dünyada bir təcrübədir ki, hətta ən yaxın belə zənn etdiyimiz ölkələrin kəşfiyyat strukturları ölkədə fəaliyyət göstərə bilir və İran-Azərbaycan münasibətləri fonunda elə ən çox ehtiyat elədiyimiz ölkələrdən biri də İrandır. Bir tərəfdən qonşuluq siyasətini davam etdirməliyik, bizim qonşumuzdur, ölkələr arasında münasibətlər bu və ya digər şəkildə davam etdirməlidir. Amma digər tərəfdən təbii ki, özümüzü müdafiə eləməliyik, həm müdafiə sənayesində, xüsusən də passiv müharibə dediyimiz, gizli müharibə dediyimiz kəşfiyyat sayəsində diqqətli olmalıyıq. Əhməd bəy, ötən gün Milli Məclisdə də bununla bağlı Azərbaycan Ermənistan münasibətləri ilə bağlı müzakirə oldu və bu zaman elə deputatlardan biri Fəzail Ağamalı da xüsusilə də Güneylilərə səsləndi. Dedi ki, bugün onlar aktiv olmalıdırlar. Necə ki, 44 günlük müharibə zamanı İran üzərindən və müxtəlif texnikaların ötürülməsinə çalışılırdı və həmin Güney Azərbaycanlılar o texnikanın qarşısına keçirdilər. Bunun hansısa bir formada əngəllənməsinə çalışırdılar. Hazırda da biz bilirik ki, Ermənistana müxtəlif silahlar İran üzərindən daşına bilər. Çünki Gürcüstanla bağlı məsələdə nisbətən Gürcüstan ehtiyatlı davranır. Hazırda xüsusilə də İran bu müstəvidə öz fəaliyyətini hansısa bir formada sizcə tənzimləyə bilərmi? İran Ermənistanın silahlandırılması məsələsində həm Ermənistan İran münasibətləri fonunda bunu iki ölkənin şəxsi əlaqələri, münasibətləri kimi dəyərləndirir. Digər tərəfdən Azərbaycan mediasına, Azərbaycan ictimaiyyətinə belə bir məlumat sızdırılmağa çalışır ki, güya İran heç bir halda Ermənistanı silahlandırmır və ya Ermənistana göndərilən silahların daşınmasında tranzit ölkə rolunda çıxış eləmir. Amma sizin də qeyd elədiyiniz kimi 2-ci Qarabağ müharibəsi dövründə bəli, elə sadə vətəndaşların, İran vətəndaşlarının canı Azərbaycan sevdası ilə yanan, Azərbaycanla döyünən Güney Azərbaycanlı qardaşlarımızın çəkdiyi və sosial şəbəkələrdə paylaşdığı konkret faktlar var, görüntülər var. Bunu təksib eləmək mümkün deyil. Elə Ermənistan ordusunun arsenalında istifadə olunan, İran istehsalı olan silahlar da bunu deməyə əsas verir. Əslində, İran-Ermənistan münasibətləri fonunda bəlkə də buna normal yanaşmaq olar. İki ölkənin şəxsi münasibətləridir. Amma İranın bir müsəlman ölkəsi olduğunu nəzərə alsaq və İran Ermənistana göndəriləcək istənilən silahın birbaşa və yalnız Azərbaycana qarşı istifadə olunacağını nəzərə alsaq, İran burada biraz diqqətli olmalıdır. Çünki onun göndərdiyi və ya ərazisindən keçirdiyi silahlar birbaşa və yalnız Azərbaycana qarşı yönəlir. Əgər İslam dinindən danışırsa, müsəlman qardaşlığından danışırsa, buna əngəl olmalıdır və bu faktları gizlətməklə reallığı gizlətmək mümkün deyil. Azərbaycan əlində kifayət qədər həm sosial şəbəkələrdə paylaşılan, həm də paylaşılmayan bəzi kəşfiyyat məlumatları var ki, İran açıq şəkildə Ermənistanı hərbi sahədə dəstəkləyir və silahlandırır. İki ölkə arasında bununla bağlı müqavilələr də var. Təbii ki, bu məsələdə bizim 40 milyonluq belə bir gizli bir ordumuz da var İranda. Əgər İranın açıq şəkildə
Azərbaycana təxribatı olarsa və ya müəyyən bir hərbi əməliyyatlar olarsa, təhdid olarsa, həmin 40 milyonluq bizim ordumuz deyə Güney Azərbaycanlı xalqımız, qardaşlarımız təbii ki, səssiz qalmayacaqlar. Zaman-zaman İran daxilində baş verən toquşmalar, inqilablar, etiraz aksiyaları zamanı elə aparıcı qüvvənin də Azərbaycan türkləri olduğunu hamımız yaxşı bilirik. Elə İranın da qorxusu əslində budur. Güney Azərbaycan, Kuzey Azərbaycan, Cənub və Şimal arasında bir əlaqə formalaşa bilər, bir təşkilatlanma formalaşa bilər ki, bu da İranın bir süverenliyini itirməsi, dövlət olaraq süverenliyini itirməsinə gətirib çıxara bilər. Ən azı bu nöqtədən yanaşaraq İran daha diqqətli olmalıdır və bir İslam ölkəsi olaraq, müsəlman ölkəsi olaraq Azərbaycana münasibətdə daha səmimi və daha diqqətlə yanaşsa daha yaxşı olar. Əhməd bəy, təşəkkürümüzü bildirir. Mən təşəkkür edirəm. Çox sağ olun.